Вот пекер хэрги яша. Hörmətli xanımlar və bəylər, sizlər 28 may metrosu yaxınlığında yerləşən Heydər Əliyev sarayının arxasındakı Lala Organik Shop mağazasına dəvət edirik. Şərq ölkələri, Türkiyə və Dubai istehsalı olan məhsullarımızdan yararlanmağınızı məsləhət görürük. Saç sökülməsi, yağlanması və gec uzanmasından, həmçinin üzdə olan xoşagəlməz ləkə, səpki və qırışlardan əziyyət çəkənlər mağazamızın məhsullarında mütləq yararlanın. Hədiyyəli məhsullarımızdan əldə etməyə tələsin. Çatdırma pulsuzdur. Ünvanımız 28 may metrosu yaxınlığında yerləşən Heydər Əliyev sarayının arxasındakı Lala Organik Shop mağazası. Əlaqə nömrəmiz 070 358 98. Sizləri Sedərək Ticaret Mərkəzində yerləşən İstanbul və Prestij Pərdə mağazasına dəvət edirik. Mağazamızda Türkiyə və İtaliya istehsalı olan hər zövqə uyğun pərdələr var. Tikilmə, çatdırılma, quraşdırılma, hətta istəyə görə evlərinizə dizayn verə bilirik. Bunlar hamısı pulsuzdur. Sonda bildirək ki, hər ay hədiyyə kampaniyası keçirilir. Sizlər fürsətlərimizdən yararlanaraq istəsəz Sedərək Ticaret Mərkəzində yerləşən İstanbul Pərdə mağazasına gəlməyiniz kifayət edir. Ünvanımız Sedərək Ticaret Mərkəzi, Zona 1, sıra Biranın qarşısı. Gen numaralarımız 055 375 55 77. Şəhərimizdə uşaqlarınızı əmanət edə biləcəyiniz yeganə tək ünvan Nuray Körpələr Evi Uşaq Bağçasıdır. Həftənin 6 günü fəaliyyət göstərən bağçamızda gün ərzində 5 dəfə qidalanma, təhlükəsizlik sistemi, onlayn izləmə, IP statik sistem, gimnastika, bədən tərbiyəsi, şahmat, rəqs kimi sənət növləri, xarici dil olan ingilis dili, rus dili təcrübəli tərbiyəçilər tərəfindən uşaqlarınıza tədris olunacaq. Uşaqlarınızı sağlam, düzgün inkişaf etdirməyin yeganə yolu Nuray Körpələr Evi Uşaq Bağçasından keçir. Uşaqlarınızı güvenli ellere itibar edin. Ünvan, Binəqədi rayonu, Nesimi metrosunun çıxışı, Zərifə Əliyeva parkının yanı. Əlaqə nömrələri 012 513 9037, 050 273 26 22, 050 273 26 77. Bütün növ mobil telefonların təmiri, proqram təminatı, iCloud'un açılması, Apple modellerinin üst şişelerinin yazılı zamanetle değiştirilmesi, nömrəli ve nömrəsiz iPad'lerin iCloud'dan azad edilmesi, baş vermiş xətaların bərpası, Samsung modellerinin üst şişelerinin bərpası ve ekranlarının değiştirilmesi, iPhone korpuslarının yığılması, Apple Watch kodlarının yığılması ve proqram təminatının yazılması. Bütün bunlar hamısı AYÜSSƏ Texniki Servis Mərkəzində. Ünvan 28 May metrosu Səməd Vurğun bağının yanı. Əlaqə nömrəsi 055 440 06 06. İdeal Dent Klinikasında tam sirli şəkildə siz dişlərinizi estetik lazer plomb, metal keramika, zirkon, pres keramika qapaqlar, estetik lamina venir və ya venir, diş sırasının bərpası üçün breket, ağız boşluğunun gigiyenası, diş daşlarının təmizlənməsi, dişlərin 3 tona qədər kimya və ağardılması və başqa bu kimi müalicələri sərfəli qiymətlərlə edə bilərsiniz. Ünvanımız Qaraqarayev metro stansiyasının yaxınlığında Əlif Hacıyev 46, əlaqə nömrələrimiz 050 556 56 36, 050 456 56 36.
Alo. Bacım uşağını kaçırdılar. Başım karışıqdı ona göre. Başa düşdüm. Demək rahat ola bilərəm. Həla. Oldu hələlik. Alo. Salam Ayta, necəsən? Nə oldu? Biraz onlar çıxdı. Nigardan xəbər gətmirsən? Yox, heç bir irəliləyiş yoxdur. Axtarı, narahat olma. Harada olsa tap gətirəcək. Xahiş edirəm sənə. Çox xahiş edirəm. Qızımı mənə tap. Yalvarıram sənə. Üzüm mü, Esmir xanım? Narahat olma. Harada olsa tapacaq. Mən sənə güvənirəm. Çox xahiş edirəm. Balamı tap. Siz arxayın olun. Nigarı şəxsən özüm gətirəcəm. Balam, haradaydın? Dayınla gitmişdi oynamağa. Nə? Dayınla? Başa düşmə. Ay, yoxud. Necə var?
Ayten'i gel bugün yine gecikir. Bir iki saatte gözlüyüm. Görsem gelmiyor, Dayse'ni zengeleyeceğim. Ama bu defa anasını ömrüne sınavacağım. Çünkü Dayse adama hiç cevap vermir. Yani çok kolay bir insandı. Hiç görmemişim ben onu. Ha güzeli görmesen yakıştı. Geçen defa bir tane koluna değmişim. İnsan bağışlayın diğer de. Beni resmet ileri bir dünya dağılıp. O kadar köbüt biriydi yani. Hayatımda öyle insan görmemişim. Gelen de bura göster bana. Görüm hakikaten de öyle birini okşuyor. Okşuyor da sözdü. Beni alırsan ben onu bura gelmesin hiç istem. Ne melice marağımı çektiği. Hiç rastıma çıkmayıp da burada. Dayası aparıp getir uşağı ancak. Hayır, ben de geçen defa dayısını gördüm. Ama inanırsan ama seni gözüm hanım da. Neyse ülke, boş ver. Yaxşı olar inşallah, fikir verme her şeyi. Yaxşı, sen de fikir. Hele lütfen. Gel kardeş. Ne kadar var Zamir? Yetti. Rütbe gir, hərqi yaşa. Hörmətli xanımlar və bəylər, sizləri 28 may metrosu yaxınlığında yerləşən Heydər Əliyev sarayının arxasındakı Lala Organik Shop mağazasına dəvət edirik. Şərq ölkələri, Türkiyə və Dubai istehsalı olan məhsullarımızdan yararlanmanızı məsləhət görürük. Saç sökülməsi, yağlanması və gec uzanmasından, həmçinin üzdə olan xoşagəlməz ləkə, səpki və qırışlardan əziyyət çəkənlər mağazamızın məhsullarından mütləq yararlanın. Hədiyyəli məhsullarımızdan əldə etməyə tələsin. Çatdırma pulsuzdur. Ünvanımız 28 may metrosu yaxınlığında yerləşən Heydər Əliyev sarayının arxasındakı Lala Organik Shop mağazası. Əlaqə nömrəmiz 073 358 98. Sizləri Sedərək Ticaret Mərkəzində yerləşən İstanbul və Prestij Pərdə mağazasına dəvət edirik. Mağazamızda Türkiyə və İtaliya istehsalı olan hər zövqə uyğun pərdələr var. Tikilmə, çatdırılma, quraşdırılma, hətta istəyə görə evlərinizə dizayn verə bilirik. Bunlar hamısı pulsuzdur. Sonda bildirək ki, hər ay hədiyə kampaniyası keçirilir. Sizlər fürsətlərimizdən yararlanaraq səs-səs Sedərək Ticaret Mərkəzində yerləşən İstanbul Pərdə mağazasına gəlməyiniz kifayət edir. Ünvanımız Sedərək Ticaret Mərkəzi, Zona 1, sıra Biranın qarşısı. Nömrələrimiz 055 375 55 77 Şəhərimizdə uşaqlarınızı əmanət edə biləcəyiniz yeganə tək ünvan Nuray Körpələr Evi Uşaq Bağçasıdır. Həftənin 6 günü fəaliyyət göstərən bağçamızda gün ərzində 5 dəfə qidalanma, təhlükəsizlik sistemi, onlayn izləmə, IP statik sistem, gimnastika, bədən tərbiyəsi, şahmat, rəqs kimi sənət növləri, xarici dil olan ingilis dili, rus dili təcrübəli tərbiyəçilər tərəfindən uşaqlarınıza tədris olunacaq. Uşaqlarınızı sağlam, düzgün inkişaf etdirməyin yeganə yolu Nuray Körpələr Evi Uşaq Bağçasından keçir. Uşaqlarınızı güvənli əllərə etibar edin. Ünvan, Binəqədi rayonu, Nəsimi metrosunun çıxışı, Zərifə Əliyevə parkının yanı. Əlaqə nömrələri 012 513 9037, 050 273 26 22, 050 273 26 77. Bütün növ mobil telefonların təmiri, proqram təminatı, iCloud'un açılması, Apple modellerinin üst şişələrinin yazılı zəmanətlə dəyişdirilməsi, nömrəli və nömrəsiz iPad'lərin iCloud'dan azad edilməsi, baş vermiş xətaların bərpası, Samsung modellerinin üst şişələrinin bərpası və ekranlarının dəyişdirilməsi, iPhone korpuslarının yığılması, Apple Watch kodlarının yığılması və proqram təminatının yazılması. Bütün bunlar hamısı AYSA Texniki Servis Mərkəzində. Ünvan 28 May metrosu Səməd Vurğun bağının yanı. Əlaqə nömrəsi 055 440 0606.
İdeal Dent Klinikasında tam sili şekilde siz dişlerinizi estetik lazer plomb, metal keramika, zirkon, pres keramika kapaklar, estetik lamina vinyer veya vinyer, diş sırasının berpası için breket, ağız boşluğun gigiyenası, diş taşlarının temizlenmesi, dişlerin 3 tona kadar kimya ve ağırdılması ve başka bu kimi muayeneleri sərfəli kıymetlerle edebilirsiniz. Ünvanımız Qaraqarayev metro stansiyasının yaxınlığında Əlif Hacıyev 46. Əlaqə nömrələrimiz 050-556-56-36, 050-456-56-36. Esmira günü gündən təlaşlanır. Heç özünü toplaya bilmir. Mənim də axtarmadığım yer qalmayıb. Elə bir yer yarılıb Çinə giriblər. Heç bir ipucu da tapa bilməmişəm. Bizim uşaqlar da axtarır. Elə bir nəticə yoxdur. Sən yalçın adamların yerin bilmirsən ki, Zamit. Baxmasan həmin məkanlara. Bildiyim hər yerə baxmışam. Zamit, bilirsən ki, biz bir ailəyik. Nigarı da ən az mən də sənin qədər istəyirəm. Əlimdən necə əsə eləyəcəm. Bilirəm, qardaş, bilirəm. Çox sağ ol. Şəhəl elədi. Sizdən xəbər gözləyirdim, Elnur bəy. Niqəti qərardı. Onun işini bitirirsən. Bura gələn olmamışdı. Xeyr, Elnur bəy. Kimsə gəlməli idi. Yaxşı, kimsə olsa mənə xəbər edirsən. Onda baş üstə. Bir də Zamin bəy heç nədə xəbər olmasın. Onun baş qarışıqdır. Nəsə olsa mənə xəbər edirəm. Baş üstə. Gəl. Yaxşı mənə vaxt ayıra bildim. Gezə sevgini məndən küsüb. Bax, bu günü də sənə ayırdım. Mənə lazım deyil ildə ayda bir dəfə mənə vaxt ayırmaq. Yaxşı da öyrən. Bir sən axı işdən rahat çıxa bilmirəm. İşlərim qarışıq olur. Hər dəqiqə işin başında özüm durmalıyam. Haçan qutaracaq sənin bu mənə demədiyin işlərin? Eləmə də öyrən. Mən sənə bura iş tanışmağa gəlməmişim. Mən bu gecə hər restorana aparacaq. Yaxşı, yaxşı. De görüm sevgili, bugün hara aparsan? Gidey görersin. Sürpriz olsun. Yaxşı, yine sen deyen oldu. Bəs ne, niye kardeş? Ne məsləh görürsən? Necə deyirsən elə edək? Bu məsələ çox uzandı, qardaş. O vicdansız sıçan kimi hansı deşiyə girir bilmirəm. Necə deyirsən, elə deyək. Bu şərəfsizlər sözlə başa düşmürlər. Və mənim qisasımı uşaqdan almaq istəyirlər. Esmirə haqlıdır. Mən Nigarı qoruya bilmədim. Onları öz işimə qatdım. Sən nə biləsən, belə adamlar var. Özünü günahlandırma. Kim istərdi ki, belə olsun? Təmiz başımı itirmişəm. Amma dəqiq bilirəm ki, bu yalçın adamların işidir. Aydan xanım, bu da sənin sonun. Orada olun, mən özüm gəlirəm. Elnur bəy, tək getməyin, mən də gəlirəm. Yox, sən burada qal. Mən o insanların nə edəcəyimi bilirəm. Elnur bəy, bəlkə Zamin müəllimə xəbər edək? Yox,
Heç kəsin xəbər olmasın. Sən özün burada qal. Başa? Oldu Elnur bəy. Necə məsləhət? Təmizlə buranı. Leyla, necə olacam? Dəli kimiyəm. Hər gün balamı yuxuda görürəm. Heç kim məni anlamır. Heç kim məni başa düşmür. Çox pisəm. Can, Allah səbir versin. Təzə xəbər yoxdur. Belə geçsə özüm gedib balamı tapacam. Yaxşı, mən gəlirəm sizə, mən gəlinə qədər sakitləş. Yaxşı, gəl. Gözləyirəm. Güzel baba. Ezi, bura xoşuna gəldi. Sən nə olan, hər yer xoşdur mən. Elə mənə də. Sənlə keçirdim, mən sən xoş gəlir. Sadəcə onda hər şey unuda bilirəm. Amma məni də unutma, arada mən də vaxtayım. Sən heç vaxt unutma. Həmişə yadımdasın.
oldun. Mənə dəstək oldun. Mənim püskünümdə yanımdasan. İsmira, o nə sözdür? Əlbəttə ki, mən sənin yanında olmalıyam. Sən pis günündə əlbəttə ki, mən yanında olmalıyam. Məndən başqa kim yanında olacaq? Leyla, bilirsən, deyirlər ki, dərdi danışdıqca azalır. Amma bu elə bir şeydir ki, deyiləsi deyil. Amma olmasam da səni çox gözəl başa düşürəm. Çarəsizsən, bilmirsən nə edəsən. Leyla çox çətindir. Çox çətindir. Doğruz. Ne cevap vereceğim Yalçın Bey'e? Bir işi de bacarmadınız. Size beni etibar eledim. Biz bacardığımız kadar dövüştük. Yalçın Bey beni etibar elemişti. Bu işi bana tapşırmıştı. Şimdi ben ona ne cevap veririm? Ben ona ne diyeceğim? Ben ona ne diyeyim? Şimdi ben ona ne diyeyim? Ne yiyeceğim ben? Rafael Bey. Onlar hem yüz bakımından hem de say bakımından bizden kat kat çok iyiydiler. İnan tam sen mi deyirəm? Yüz baxımından bizden dəhşət soğuk. Baş baş danışma! Baş baş danışma! Bir adamla da bacaranmadınız. Şimdi ben ne yiyeceğim? Şimdi ben Yalçın Bey'e ne cevap vereceğim? Ne cevap vereceğim? Şimdi ben ne yiyeceğim? Yalçın Bey'e bir şey öleceğim, bana ona cevap vermeli ya.
Yalçın bey, açın bu telefonu. Şimdi ben ne yiyeceğim? Ne yiyeceğim ben illa? Çık gel buradan. Yalçın bey gelse burada görse öldürecek. Çık gel buradan. Bes benim hakkım. Sen diyorsun ölme istiyorsan. Sana diyorum çık gel buradan. Bir de gözümü görsen mi? Çık gel. Tez o. Bir de gözüm görmesin seni. Ben neyim? Yalçın Bey'e ne cevap vereceğim?